Abdullah Tokay, eşke ende. Zor bəhətlər sızqanıb eşke bilirgəndən kilə. Ah, o yad, xurlıq, dübəndliklər irəngəndən kilə. Bulsa qaldırmaq birə uş bu yıxanda izgi ad. Dir bilən tapsın aşarın, itsin, əlbət, iqcdihad. Hər oluqlar işləgənlikdən oluqlıqlar daba oynadı deyib. Bir milər uş bu yıxanda mərtəbə. İyi sabılar, işləgəsiz, in müqəddəs nərsə iş. İş ağaşı xarvaqıtta bir yumart kitirir yemiş. Yaşlıgəndə küp tırışsan, işkə birsən şen güngil. Qarşılarsın qartlıqını, bir tınış həm bir jinil.